Biləsuvar rayonundan Vətən müharibəsində şəhid olmuş əsgər Qəmbərli Vüsal İlkin oğlu dəfin edilib. Big Az reporta istinadən xəbər verir ki, əvvəlcə rayonun Günəşli kəndində şəhidlə vida mərasimi keçirilib. Sonra Vüsal Qəmbərli doğulduğu kənd qəbrəstanlığında torpağa tapşırılıb. Dəfin mərasimində şəhidin yaxınları, kənd sakinləri və rayon rəsmiləri iştirak ediblər. Şəhidin tabutuna bükülmüş üç rəngli Azərbaycan bayrağı mərhumun yaxınlarına təqdim edilib. Qeyd edək ki, Vüsal Qəmbərli 1995-ci ildə Biləsuvar rayonunun Günəşli kəndində anadan olub. Şəhidimiz vətən müharibəsinə könüllü olaraq qatılmışdı və 2 aya yaxın idi ki, itkin hesab edilirdi. Allah rəhmət eləsin.